Bizim bizim ölkəmizdə bu statistik məlumatlar hamısı yalandır. Mən bunu açıq-aşkar deyirəm. Yalandır hamısı statistik məlumatlar. Hamısı yalandır. Bax bir saat gedib hava mən deyəmişəm sağ burada bura rayon məşğulluq idarəsidir. İşçilər idarəsidir bura. Bu saat mən oradan gəlirəm. Bir 500 nəfər adam deyənib yanıb orada işçi gəlib gedirlər işçilər. İş yoxdur. Deyir iş yoxdur. İş olan çağıracaq deyəcük. Bax bu da bu xıldan gəlib qardaşım gəlib xıldan ha. Evi tam 2-3 dənə məktəbli uşağı var, iş yoxdur. Deyir ki mal heyvan verəcək, qoya saxlayacaqsınız. Elə ki, elə xəbər yoxdur elə, deyir, darıxma, gəlirlər, kurs keçəcəklər, sonra sizə mal heyvan veriləcək, uşaqlı saxlamağa. Bu, xıllı qəsəbəsində torpağı var, nə bir şey, bax, bu cəmat neynə dolanmalıdır, bu, üçlə uşağın bu neynə gezdirməlidir. Bax, şəxsən, mənim qızım Bakıda 15-də oxuyur, kiraya qalır. Bax, 2 ay işləyəm, onun ev pulsunu haradan verəcəm, necə, mən uşağım ev kirasını verə bilmirəm, bax, mən nə atıyam, necə özüm, bir oğlum ki, əskərdirsə, Goranboyda əskərdir, Cəhbəqiz əskərdir də. Bax, mən neynim, nə ayrım, bax, yəni, sizlik, mən deyərim, 70%-dir. Bu 500 adam sizə deyirəm bura növbəyə. Hamısını baxıram, dörd siyahıdadır. Gəlirlər, gedirlər, iş yoxdur. Elə bizim bu balaca rayonda. Bunun Gəncəsi var, bunun böyük rayonları var. Məsələn, əhali çox olan rayonlarımız var. Çətin vəziyyət, çox çətin. Yoxsulluq da ki, çox. İndi bazardan gəlirəm, qoz məsələn 7 manat, fındıq 7 manat, ətin kilo 11 manat. Və mən bir qabaqdan bayram. Necə bayram gəlir bu bayram? Karşıda 70 qəpiyədir. Elə burada. Hər şey qəpiyə də var ha, ucuz 70 qəpiyədir. Nəsələmsən mərkəzi bazarında. Bu ilə nə tərəf aslında özüm babusa qalmışam belə Allahım bilmir neyim nə qayırım. Yoxsa müəllimədir, alt təhsil müəllimədir. Bir yaşlanmadan maaş alır yoldaşım mən. O bank kreditində verir. Qadın da bunun əqqab almalıdır özünə, bir şey paltar almalıdır özünə. Bu artım heç ona nə qayırım olar ki, mənim uşağın kirayə pulsun haradan verim, kaydışsızam o. Baxan yoxdur, baxan yoxdur, rəvəndə baxan yoxdur. Zira başqa başı baxmır. Bu İsmail Vəliyev heç baxmır. Heç qəbuluna da gəlsin, qəbuluna da gəlmir, heç qəbul edəmir. Yoxdur, baxma, baxmır. Nə qədər yazdıram, cavablar gəlir hamısı ona, o da cavab, dünən cavabını verir mənə ki, icra başçı ki, hə, sənin vakant iş yerin olanı sənə xəbər eləyir. Niyə xəbər, hardan xəbər eləyəsən? Hardan? Özləri milyon üçün də, milyon üçün də üzürlər. Bu prezidentin verdiyi sərəncamlar yerinə getirilsə, bu məmura üçün yaxşı olar. Ancaq yerinə yetirmirlər. Onlar oradan qırağa çıxan kimi gedirlər, oraya izləsə, orada hamısını göstərir də, görəm, bunların qabul edir. Prezident barmağını silkəlir ki, məmuru söz xalqın xidmətçisiz, birinci xalqın xidmətçisi mənəm. Ancaq bunlar qıraq açsam yanımda ölçülərlə məşğulurlar. Baxmırlar. Baxmırlar, qəbul eləmirlər. Biz belə yuxarıdan aşağı baxırlar. Millətə, beləncə olmasaq, Xəlilov Qabil Cəmaloğlu. Ali təhsilli insanam. Vəziyyət çox çətindir, çox. Bizim bu rayonda baxışı vəziyyət çox çətindir. Neftçalanın özündə. Bəli, bəli, burada, daha. İcra hakimiyyətlə evim arası 300 metrədir. Qalmışam, gündə icra başçısı qəbul eləmir, hamısı da bilir, yazıram da ora, bura, məsələn, prokurorun qəbulində olmuşam rayonda, deputatımıza yazmışam Arvid Həmzədə, məktub göndərir icra başçının üstünə, birini göndərilməyə, 9 də məktub göndərir icra başçının üstünə, İlham, bizim deputat Arvid Həmzədə, nə olsun, xeyri yoxdur, baxan yoxdur, yenə dünən yazdım, yenə göndərdim prezidentin üstünə, hamısını qoydum konvertin içərisində, o gələn məktubları mənə, göndərdim prezidentin üstünə, görək nə olacaq, belə baxanda adam bəzmirsən, belə soğuk. Ancaq qaldı ki, yenə ümidimiz İlham Əliyevətdə.